Son günlər Azərbaycanda əllik dərəcələrinin müəyyən olması, saxta əlliyin ləğv edilməsi ilə bağlı məsələlər geniş müzakirə edilir. Bu problem cəmiyyətdə ciddi ajotaj yaradıb. Bununla bağlı araşdırma aparılıb və həqiqi xəstələrin əllik dərəcəsi ala bilməməsi, komissiya vaxtı satan şəxslərin komissiyadan keçməməsinin səbəbləri ilə bağlı maraqlı məlumatlar əldə edilib. Məlum olub ki, komissiya vaxtı keçmiş əllərin təkrar əllik dərəcəsi ala bilməməsi və ya həqiqi əli olan şəxslərin pensiyadan uzaqlaşdırılmasının səbəbi heç də təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bağlı məsələ deyil. Aydınlıq üçün bildirək ki, əllik dərəcəsinin müəyyən edilməsi və ya əllik müddətinin artırılması xəstənin qeydiyyatda olduğu poliklinika və ya xəstəxanada həkim məsləhət komissiyasının rəyi əsasında təyin olunur. Prosedur belədir ki, komissiyanın rəyi alındıqdan sonra o, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspert Komissiyasının reyestrinə daxil edilir. Bundan sonra ekspert komissiyası həmin rəylə tanış olur, buradakı informasiyalar əsasında qərarlar verilir. Çox vaxt isə bu baş vermir və analiz edildikdə məlum olur ki, əllik dərəcələri ilə bağlı yaranmış narazılığın çoxu bu prosesin düzgün ardıcılıqla həyata keçirilməməsinə görə baş verir. Yəni, məsələ həmin şəxsin qeydiyyatda olduğu xəstəxana və poliklinikalarda lazımi sənədin, yəni forma 88-in vaxtında nazirliyə ötürülməməsi, yaxud da xəstənin informasiyalarının düzgün yerləşdirilməməsi ilə bağlıdır. Bəzən həkim və ya ehtiyat etdiyindən, ya işlədiyi xəstəxanadan çox müraciət edilməsini istəmədiyindən, ya da hansısa bir marağının qarşılanmadığına görə əllik dərəcəsi verilmək üçün əsas sayılan vacib informasiyaları, şikəstliyin hansı dərəcədə olmasını tam yazmır, məlumatları göndərmir. Ona görə də nazirlikdə həmin şəxsin əllik dərəcəsi düzgün müəyyənləşmir. Vətəndaşlar dəqiq bilməlidirlər ki, nazirlikdən müvafiq komissiya yalnız poliklinikalardan göndərilmiş forma 88-dəki informasiyalar əsasında əlliyi müəyyən edirlər. Əgər orada xəstə haqqında dolğun, düzgün məlumat yerləşdirilmişsə, təbii ki, həmin şəxsin əllik dərəcəsi düzgün müəyyənləşdirilmir. Digər vacib məsələ isə vətəndaşa düzgün məlumatın verilməməsi ilə bağlıdır. Çox vaxt xəstələrə forma 88-in doldurulub nazirliyə göndərilməsi barədə yalandan məlumat verilir. Bakupos.az Adurtdan qaçqın düşmüş, hazırda Füzuli rayonunda məskunlaşan Mətin Süleymanovla bağlı şikayəti araşdırarkən bu faktları ortaya çıxarıb. Mətin Süleymanovun şikayətində bildirilir ki, o anadan gəlmə şikəstdir, birinci dərəcəli əlildir. 18 yaşı tam olmasına baxmayaraq, aylardır onun forma 88-i nazirliyə təqdim olunsa da, pensiyası kəsilib, 50 dərəcəsi müəyyən olunmayıb. Məsələ ilə bağlı nazirliyə göndərdiyimiz sorğu nəticəsində müəyyən olunub ki, həmin şəxslə bağlı forma 88 ümumiyyətlə nazirliyə daxil olmayıb. Mətin Süleymanovun valideynləri təkrar Füzuli rayon mərkəzi xəstəxanasına müraciət etdikdə, doğrudan da həmin xəstəxanaya rəhbərliyinin, həkim məsləhət komissiyasının rəyini tibbi sosial ekspert komissiyasının reyestrinə daxil etmədiyi üzrə çıxıb. 50 dərəcəsi ilə bağlı vacib tövsiyələr. 50 dərəcəsi ilə bağlı narahatlıq keçirən adamlara tövsiyə olunur ki, ilk növbədə həkim məsləhət komissiyasının rəyi ilə dəqiq tanış olsunlar, yəni onların xəstəlikləri ilə bağlı informasiyanın həmin rəydə tam dolğun ifadə olunduğundan əmin olsunlar. Digər tövsiyə odur ki, deyilən həmin rəy onların xəstəliyi ilə bağlı tərtib olunan forma 88 tibbi sosial ekspert komissiyasının reyestr xidmətinə daxil edilib edilməməsini dəqiqləşdirsinlər. Bundan əmin olduqdan sonra artıq onların 50 dərəcəsi ilə bağlı nazirliyin müvafiq şöbəsinin hansı qərar verməsi ilə maraqlana bilərlər. Qeyd edək ki, nazir Sahil Babayevin mətbuata verdiyi son müsahibəsində Azərbaycanda son illərdə 7000-dən çox saxta 50 bəyanatların aşkarlanaraq ləğv edildiyi, müddəti bitən və reabilitasiya olunan 50 olan şəxslərin pensiya işlərinin sayında isə 16000 azalmanın olduğu bildirilmişdi. Araşdırmalar əsasında ləğv edilmiş 50-yə görə pensiya işlərinin böyük hissəsi məhz aylıq 1000 manatdan yuxarı olan pensiya işləridir.